Salam, hörmətli izləyicilər. Deməli, bir cüt belə quşumuz var. Yeni yemə düşübdür. Baxın, erkək bu cürdür. Dişisi də bu cür çəpdir. Baxın, erkək bu dişidir. Rəngi tünd olan dişidir. Baxın, çəp olan dişidir. Bu da erkəkdir. Bu da qeyri-adi rəngi var erkəyində. Bütün rayonlara da çatdırılma olur. Yeni il hədiyyəsi deyə bilərsiniz uşaqlarınıza. Qəfəs də satılır. Qəfəsin də şəklini videonun üstünə yerləşdirəcəm. İstəsəz qəfəs də sipariş verə bilərsiniz. Bütün rayonlara göndərmə olur. Quşlar da tam sağlamdırlar. Yemə yeni düşüblər. Quş saxlayanlar bilərlər. Yemə yeni düşüblər. Bu quşun üstündə nömrəsi olacaq. Məsələn, nömrə 1 və yaxud nömrə 3, nömrə 7. Zəng vuranlar da o nömrəni desələr daha yaxşı olar. Və yaxud deyərəm, o nömrə satılıbsa satılıb, qalırsa qalır. Bütün rayonlara da göndərmə olur. Qəfəsin də bahalıdır da görəsiz. Şəkili ekran qırağında olacaq. Qəfəs də 15 manatdır. Qutularımızın da bir ədədi 15 manatdır, dişi 30 manatdır. Erkək dişidirlər. 3 aylığa tamamdır, 4 aylığına keçəcəklər. Amma onu da deyim, erkək dişidirlər. Erkəklər tam bilinir, amma dişilər %80 bilinir. Hələ ki də yana, çünki 6 aylığına qədər tam özlərini doğrudurlar. Bunlar öz dişi olublar. İstəyənlər əlaqə saxlasınlar. Qəfəsçi və yaxud qəfəsçi göndərə bilirik. Sağ olun, videonu bəyənərək daha çox insana getməsinə nail ola bilərsiniz. Sizlərə dəstək ola bilərsiniz. Daha çox insana gedər bizim videolarımız.